Salam aleykum, hardayam, qovdayam. Gəlmişəm dəstə qoba arkasının düz yanında. Yolda nə qədər məsafədə? Yolda 20-30 metr məsafədə. Bir dənə təcə dördə taqlı ev çıxıb, təmiri super təmirdir. Bir dənə evdən tanış olaq. Sağda girən kimi hamam sanuzeldir. Tamamdır, burası sanuzeldir. Kombisi hazır işləyir, işləyir vəziyyətdədir. Buradan gəldi. Yəni burada yataq otağımızda bütün nə görürsünüz əşyalar qalacaq. Kombisi burada hər şeydə əşyalar nə var hamısı qalacaq. Buradan gəldi. Bir dənə də burada yataq otağımızdır. Yataq otağımızdır. Onun təmiri normal təmirdir. Ölçüləri də normaldır. Bir dənə kuknası ilə tanış olaq, sonra iki otaqdan tanış olaq. Burada da bir dənə kuknamız var, mətbəx. Kuknam evi var, təzə yığılıb, yaxşılardandır. Burada qalacaq içərisində. Pəncərənin raşotkası var, həyəti genişdir, qabağın abesdir, qiyməti də münasibdir. Bir dənə burada böyük zalımız var. Həqiqətən ölçülər çox yaxşıdır. Baxın, ölçülü olaraq çox yaxşı ölçülərdədir. Pəncərlərin qabağı boşdur. Hazır kuqavay cütdaş evdir. Bir dənə də buradan gəldi. Bir dənə yataq otağımız buradadır. Ölçülər normaldır. Pəncərlərin hamısının raşatkası var. Kombisi var. Qiyməti deyim, sonra çıxın çölə çəkin. Qiyməti çölə normaldir. Üstü paketli evdir. 49 min manatdır. Əşyalı 51 min manatdır. Gəlin, yerində danışıq edərsiniz. Gördüyünüz əşyalar hamısı qalmaq şərti ilə. Baxın, həyəti genişdir. Qabağı navesdir. Sağdan da yolu var. Sağdan 80-ci yolun qırağıdır, tanıyacaqsınız. Ona görə sağdan çəkmədim. Oradan da bir dənə qapısı var. Buradan da qapısı var. Həyətdə də hamam sanuzeli var. Üstü paketli evdir. Prost qabağı şeydir, artırmadır. Naves kimi çıxardır. Ona görə paketi düşmür. Gəldin darvazına, həyəti o maşın girdi. Plus həyətin bağında qalır ayrıca belə. Qiymətinə görə yaxşı variantdır. Əlaqə saxlayın inşallah. Yoluna qoyan görünüşün görsünüz. Üstü paketli evdir. Düz deyil yəni. Əlaqə saxlayın yoluna qoyan. Sənəti də Kupçaya gedən sənəti var birbaşa. Sağ olun.